Vətəndaşların problemlə qarşılaşdığı əsas sahələrdən biri də ünvanlı sosial yardımdır. Məsələ ilə bağlı Milli Cəbhə Partiyasının sədr müavini, deputat Razi Nurullayevin köməkçisi Ehtiram Mehdiyev Cepheinfo-ya danışıb. Ünvanlı sosial yardımla bağlı problemlər çoxdur. Aldığımız məlumata görə, Zaqatala rayonunda bir qadına 10 ördəyi olduğu və ördəklər yumurtaldığı üçün sosial yardım verilməyib. Tovuz rayonunda bir nəfər bildirib ki, qonşunun toyuğu həyətinə keçdiyi üçün ona da imtina veriblər. Belə primitiv, absurd məqamlara görə vətəndaşlara imtina gəlir. Partiyamıza olan müraciətlərdə də belə məqamlara rast gəlinir. Məsələn, bir nəfərin adına 80-ci illərin Sovet avtomobili var, ona görə sahibinə ünvanlı sosial yardım verilmir. Məsələn, Bakıda fərdi həyət evləri var ki, 2 sot torpaq sahəsi var və 1 sotunda ev tikilib. Bildirirlər ki, 1 sotunda əkinlə məşğul olmalısan. Bakı şəhərində hansı vətəndaş əkin biçinlə məşğul olur, bundan pul qazanır? Əgər bu dövlət öz vətəndaşına yardım göstərmək istəyirsə, qanunda güzəşt etməlidir, xırdaçılığa getməməlidir.